Azərbaycan və Qazaxıstan arasında mövcud olan ortaqlıqlar, dostluq və qardaşlıq əlaqələri əsrlərə söykənir. Prezident İlham Əliyevin dediyi kimi, Qazaxıstan və Azərbaycan iki qardaş dövlətdir. Xalqlarımız əsrlər boyudur ki, sülh, qardaşlıq, əməkdaşlıq şəraitində yaşayır və bir-birini dəstəkləyir. Əməkdaşlıq formatına gəlincə, bugün Bakı və Astana BMT, ATƏT, İslam Əməkdaşlığı Təşkilatı və ən əsası Türk Dövlətləri Təşkilatı və digər böyük beynəlxalq platformalar çərçivəsində əməkdaşlıq edir. Bundan əlavə, iki ölkə arasında mehriban qonşuluq münasibətləri yaranıb. Qarşılıqlı ticarətin həcmi isə yarım milyon dolları ötüb. Öncə vurğulamaq istərdim ki, son 4 il Azərbaycan-Qazaxıstan münasibətləri yeni inkişaf dövrünə qədəm qoyub. Bu inkişaf özünü həm siyasi, həm də iqtisadi müstəvidə göstərir. Hər iki ölkə lideri tez-tez görüşlər keçirir. Bu görüşlər təkcə iki tərəfli formatda keçirilmir. Həmçinin Türk dövlətləri təşkilatı çərçivəsində də həyata keçirilir. İqtisadiyyat əlaqələrini nəzər salsaq, görərik ki, son 4 il ərzində ölkələr arasında ticarət dövriyyəsi 5 dəfədən çox artıb. Hazırda bu rəqəm 500 milyondan çoxdur və bu da son hədd deyil. Bu potensial daha yüksəkdir. Prezident Tokayevin Azərbaycana etdiyi səfər bu əlaqələrin genişlənməsinə yeni bir impuls verəcək. Həmçinin Azərbaycan-Qazaxıstan Dövlətlərarası Şurasının ilk iclasında iki ölkə arasında münasibətlərin gücləndirilməsi baxımından böyük əhəmiyyət kəsb edir. Bu iclasın keçirilməsi əlaqələri yeni mərhələyə daşıyacaq. ...44 günlük vətən müharibəsindən sonra xüsusilə də Qərbin bəzi dövlətlərinin ölkəmizə qarşı qərəzli münasibətləri fonunda xarici siyasi kursda korrektələr etməli oldu. Bölgədə yeni reallıqlar yaradan Azərbaycan, dünyada sülhün, əminamanlığın bərqərar olmasına mühüm tövbələr verməklə yanaşı, ortaq tarixi keçmişə malik ölkələrlə münasibətlərini daha da gücləndirdi. Prezident Tokayevin işğaldan azad olunan ərazilərə səfər etməsi xüsusi əhəmiyyət kəsb edir. Füzuli şəhərində uşaqlar üçün nəzərdə tutulmuş mərkəzin açılışı da qardaşlığın təzahürü və Qarabağ məsələsində Qazaxıstanın mövqeyini açıq-aydın göstərir. Ümumiyyətlə vurğulamaq istərdim ki, Qarabağ məsələsinin həlli təkcə Azərbaycan üçün deyil, bütün Cənubi Qafqaz və Mərkəzi Asiya regionu üçün yeni perspektivlər açır. Sözsüz ki, 30 illik işğala son qoyduqdan sonra Azərbaycan regionun əsas güc mərkəzinə çevrilir. Növbəti addım Azərbaycanla Ermənistan arasında sülh müqaviləsinin imzalanması olacaq. Bu məsələdə Qazaxıstan haqqın, yəni Azərbaycanın yanındadır. Rəsmi Bakı və Astana arasında əməkdaşlığın əsas elementlərindən biri də nəqliyyat-transit məsələləridir. Bu baxımdan Qazaxıstan Azərbaycanla əməkdaşlığa xüsusi önəm verir. Hər iki ölkə Asiyadan Avropaya və əksinə yüklərin daşınmasında mühüm rol oynayır. Transxəzər beynəlxalq nəqliyyat marşrutunun inkişafı da əsas istiqamətlərdən biridir. Azərbaycan və Qazaxıstan münasibətləri hər zaman yaxşı olub və bu münasibətlərə rəqəmlərlə qiymət vermək çox çətindir. Burada mən Antuan Eksüprinin formulunu misal gətirmək istərdim. Sevgi bir-birinə baxmaq deyil, sevgi bir istiqamətə baxmaqdır. Və bugün Azərbaycan və Qazaxıstanın dünyaya baxış bucağı eynidir. Bugün hər iki ölkə iki tərəfin münasibətləri genişləndirməklə yanaşı, həmçinin Şimal-Cənub dəhlizinin və Şərq-Qərb tranzit kommunikasiyalarının inkişafında maraqlıdır. Qısaca desək, hər iki ölkə birləşərək dünyanı birləşdirən bir mərkəzə çevrilməkdədir. Ölkəmizin ərazi bütövlüyü bərpa olunduqdan sonra regionumuzda yaranmış yeni reallıqlar çərçivəsində nəqliyyat kommunikasiya xətlərinin açılması istiqamətində aparılan işlər və post-münaqişə dövrünün reallığı olan Zəngəzur dəhlizi, Mərkəzi Asiya regionu, o cümlədən Qazaxıstan üçün də yeni fürsətlər yaradır. Təəssüflər olsun ki, dünya güc mərkəzləri Zəngəzur dəhlizinin açılmasına yetərincə maraq göstərmirlər. Əslində, bu məsələnin də qısa bir zamanda çözülməsi üçün bütün lazımi formatlar mövcuddur. Lakin bəzi güclər danışıqlara ciddi şəkildə mani olmağa çalışırlar. Bu güclər də əsasən Ermənistan və onun Avropada olan havadarlarıdır. Zəngəzur dəhlizi təkcə Azərbaycana lazım deyil. Bu dəhlizin açılmasının bütün dünyaya faydası olacaq. İlk növbədə Zəngəzur dəhlizinin işə salınması Cənubi Qafqaz regionunun ticarət xəritəsini dəyişəcək. Bu dəhlizin açılması Şimal-Cənub, o cümlədən Şərqin və Qərbin nəqliyyat kommunikasiyalarının birləşməsinə çox böyük töhfə verəcək. Qısası, Çindən gələn yüklərin Qazaxıstan ərazisindən Azərbaycana və Zəngəzur dəhlizi vasitəsilə Türkiyəyə, oradan da Avropaya çatdırılması bu daşımaları
daha da sürətləndirəcək və rahatlaşdıracaq. Görünən odur ki, Azərbaycan və Qazaxıstanın maraqları bir çox məsələlərdə üst-üstə düşür. Bakı və Astana arasında əlaqələrin bütün sahələr üzrə inkişafı bunu deməyə əsas verir. Qarşılıqlı səmərəli əməkdaşlıq, neftin emalı, tranziti, ticari-iqtisadi münasibətlər iki ölkəni regional güc mərkəzinə çevirəcək. Rövşən İlyasov, Çəmən İlyasova, Elnur Orucov, Azərbaycan Televiziyasının Mərkəzi Asiya Bürosu, Qazaxıstan, Astana.